Moskvada Navalny tərəfdarları aeroportda həbs edilir. Rusiyanın müxalifət lideri Aleksey Navalny Berlin'de Moskvaya qayıdır. O artık həyat yoldaşı ilə birlikdə təyyarə ilə yola düşüb. Moskvanın Vnukovo havalimanında isə Navalny'ni qarşılamaq üçün toplaşan yüzlərlə insanı polislər ərazidən uzaqlaşdırmağa və həbs etməyə başlayıb. Məlumatlara görə havalimanı qarşısında bir neçə polis maşını gözləməkdədir.